Əziz, əziz və hörmətli bardamını görənlərə və mənim səsimi eşidənlərə, mən Cəlil Cəliliyəm, Sədəfi Kuruşinyanın həmkarlığı ilə bu bardamını təyyir edib sizə irayə verirəm. Mənim bugünkü bardamımın unvanı Si Xurdad və Cümhuriyyə İslamıdır. Xurdad ayı qurtuldu və muntaha Si Xurdad Cümhuriyyə İslamının tarixində mühüm və tanınmış günlərdən bir gündür. Bəzilər deyirlər ki, Cümhuriyyə İslamı Si Xurdadla dərvağa doğuldu. İstəyir ki, Si Xurdaddan qabaq, yəni Si Xurdadı şəhsdən qabaq oza nəcr idi və ondan sonra nə oldu? Bu mürdə mənim qonağım Məhəmməd Şükuhi ilə danışığa otururum. Məhəmməd Şükuhi, bayramımıza xoş gəlibsən. Salam verirəm sizə və əziz tamaşaçılarınıza. Məhəmməd Şükuhi, elə ki, siz eşitiniz, mən bu bərnamanın adını qoymuşam Si Xurdad və Cümhuriyyə İslamı. İstəyirik, baxaq gör ki, Si Xurdad nə mənə idi və ondan qabaq Oğuz'a nə cür idi və Si Xurdad niyə bəzilədi ilə Cümhuriyyə İslamı dərbağə Si Xurdadla doğuldu? Sizin nəzərinizə eşitək bu ortada da. Bəli, qəbirdən ki, müşaqqəsən deyim ki, Si Xurdad nə mənə idi, bu çizdə işarələt etmək mühüm gündür Cümhuriyyə İslamıya. Muntaha lazımdır ki, Yəni sülh Si Xurdaddan qabaq nə var? Si Xurdaddan qabaq Si Xurdad biləxərə 58-də, 59-da azadihay siyasi o cəmiyyədə var. Cümhuriyyə İslamı zahirən referendum bərqüzar eləmişdi, bəli azadihay siyasi fəylən var idi orada. Əhzab sazmanı siyasi fəaliyyət edilir. Kürdistanda bir ora Cümhuriyyə İslamı həmlə eləmişdi, sərqub eləmişdi, fərbərdin 58-də məzgür olmuşdu ki, əqəb nişinlik eləyə, müzakirə eləyə əhzab və nümayəndəvan mərdim ki, Kürdistandan. Türkiyə mən səhrədə mərdim yerləri təqsim eləmişdilər, şura düzətmişdilər və Cümhuriyyə İslamı səlaş edilir ki, beysab sərqub nədə. Ayrı məntəqədə Xuzistanda bir bir cəhudakı mərakizi qarəcəri vardı, çünki etisab və etirazları böyük qarəcəri vardı və Cümhuriyyə İslamı kəmaqan qorxurdu onlardan və mühəmlədə nəftin cərəyanı, tolidi nəft yatmıyor, məcbur olduq şurayı qarəcəranı nəfti rəsmiyyətə tanıyak ki, bilələrlədir. Və ayrı yerlədə, kullən danışqahlarda, fəzai siyasi, məzmiyyə bu zətə cəmə bir halət azadiyyə nimməndi siyasını zədəyir. Nəmənə ilə təcrübə edirdi. Bu vəziyyəti ki, qabırdı. Bunda bu ki, Si Xurdad nəmənə ilə. Xox, Cümhuriyyə İslamı əvvəl gündən ki, işə gələn nəzər var ki, Xumeyni hava peymanan sorurdu ki, xəbərləm qabiləsindən sonra ki, sizin ki, indi İranda gəyirsiniz, əsası heç nəmənə ilə idi, heç. Məlumdur. Məlum vaxtı adam ki, bu cür cavab verir, heç əsası yoxdur. Məlumdur ki, nəxşələr də bərnaməsində ki, qərardadırlar, axırayıdır. Bir bəxş canlı, bir bəxş canlı, əhzab, sazmanhay siyasi, o bəxş آگاه اولاد که بلیر دیلر تقه تحوله تر ایلا که جمهوری اسلامی او حکومت ده که مردم اونا جره به حساب ایر نظام سلطنتن اشاهی اصلا که بلیر اولاد آیری بیزد دیلر آیری بی نظام بیزد که آزاد دقلا برابر دقلا مزمیه بزد دارن جمهوری اسلامی و خود خمینه خود خمینه اوزی ده بونه بلیر دیلر اونا جره جمهوری اسلامی بلا فاصله که جلده رفتندامون کتارنان سرا دولت موقت که تعیین نلده باشلادی یواش یواش تعرض علمه özün sazman verməqə və müxalifləri, əhzab sazman hayi siyasi qullar o adamları ki, Cümhuriyyə İslamına qəbirləmədilər, bunlara təarruzu başladı. Təarruz, müşəqqəsən, 29 fərvərdini 59-da, 1359-da ki, danışqahlar hələ var idilər, danışqahda fəzai siyasi, təmam əhzab sazman hayi siyasi danışqahlarda var idilər, biz kitab var idi, bəhs var idi, kitab var idi, kitab vuruşlar açıdı, xiyabanlarda biz kitab var idi, bir kanunun mühüm bir fəaliyyəti siyasidir. Cümhuriyyə İslami Şurayı İnqilabı Fərəngi düzətmişdi. O Şurayı İnqilabı Fərəngi adamları ki, indi qalıb və bilir Əbdülkərimin sürüşürü ki, o zaman nümayəndi Xumeyni idi bu şurada ki, təhsil tutdu ki, danışqahlar tətil elə, fikir edilər, danışqahları tətil edilər, bir düşmənlərin mühalələri. Bu, əvvəlin təarruz edir ki, Cümhuriyyə İslami Şurayı. İkinci qismətində və bəhani bu ki, ziddi inqilab, ziddi inqilab və Kürdistanda xub biləxələ mərdum müsəlləq olmuşlar, Cümhuriyyə İslamı rəyhinə dedilər. Yəni ki, ziddi inqilab və hesab istəyir, həmlə eləyəcələr başladı Kürdistanda və ki, bir dəfə fərvərdini 58-də, bir dəfə də 59-da həmlə elədi Kürdistanda dərcilliklə başladı və Türkmən sarabı. Obisi tərəfdən də hükumətin öz içində, hükumətin öz içində də bir seri ixtilaflar vardı. Bənisət olmuşdu rəis cümhur və Cümhuriyyə İslamının biləxələ təhrimi vardı. آمریکان دواسه زاده و مزمیه بود اوامونه و بلارین یامنده بود یعنی مهم بیزاد بود
تاریخ جنگ ایران عراق، یعنی 31 شهریور 1359 که جنگ ایران عراق باشلاده، در واقع او زمانه در جمهوری اسلامی به تمام معنا موجودیت نچه طرفتن خطر داشته. بیر متوجه ده که ایرانی چنده مردمون بی قسمت دادن، او قسمتی که آگاه دارن سازمان های سیاسی و حکومت قبل لنده و قسمتی که عملا اسلحه و پاپلا جمهوری اسلامی نه جمهوری اسلامی ندیده که بسانده و تو چمن سهره دار او بچی طرفتن بسیری تهدیدار که ایشیدن بلسن اولوده در نتیجه جمهوری اسلامی به بهانه جنگ مضمون بو اتفاقات کردن بونو بو مسئله زدلر که گره بلان هم مسلم قباغنده نین یا دایانه و بونون نقطه اوزو یا اوی که به حساب باشده 29 خرداد 1329 خرداد 1360 که بهترین تظاهرات ضد حکومتی که اساسا مجاهدین خلق او زمان سازمان نمیشه ولی تمامی سازمان های سیاسه دانشگاهتان باشده را حرکت رزادا ارده رویاروی و درگیری اساسی جمهوری اسلامیان آدمدارین و مردم باشده که اونون سرسی که اولو سی خرداد تا رسمن رسمن دانشگاهلار کلن الاده کلن تعطیل ده دانشگاهلار چه هیچ کس چتمیه هر کس فعالیت سیاسی لی بیز کتاب قویره هن بهانه نسیدلا برار هموس ممنود ایندی جنگیده همو گله بیر اولاق جنگیده بو کلن خلاصه بو وضعیت که قبل از سیه خودات بله که بنی صدر از ده ندله اونون از ده نه تاثیر واید و سیه خوردادن اون رابطه سنده بله من اشاره کردم 29 خرداد تو تظاهرات که خب بنی صدر کاندید که بالاخره رئیس جمهور مملکت اولمشت رئیس جمهور اول رئیس جمهور جمهوری اسلامی ده حکومتین içinde اختلافات بارده دولت موقت هنوز دولت موقت مهدی بازرگان و جی پی ملیچیلر دلر بلار داره که مزمو زادن دولت رو زده دیده دارن بلار استم بدره که آمریکا اینان زده دیده بلارم بی سری ملاحظت داره بارده و حتی به بحانی بود که جنگ ده به بحانی بود که جنگ ده و ارتش ایراقون قدرت سخته احتمال بارده نظام خطره لجمهوری اسلامی خطره من پیشنهاد بوی لبتا که حتی آمریکا اینان بارده مذاکره داره بی سری امتیارات داره که مکفارلن ایران دیده و بوی که قطعات سلاحای جنگی که ارتش ایران آمریکایی دو بلار بحثتره که کلن بنی صدر که رئیس جمهور و معاون خمینی معاون فرمانده کل قوای مرتجه که بو مورد مخالفت او قسمت آنم رفسنجانی مشکینی موسوی اردبیلی خود خامنه ای بلار که بونج پی گواهان دادلار بلار بی ترجت دلر مجلس دیدله که بنی صدر بیولاد شب که آمریکا استیزه دلارا و استیزه چا بویا نظر باب المقصدا نمنا انقلاب اسلامی اوز که در انقلاب اسلامی دی بالاخره بیزیم اصلی بیزادمون مخالفت با آمریکا دا امپیارس مومرا بوجه بی بحثلر بونو مجلس اپاردلار بیدن رای عدم اعتماد کردن رای جیله بلادلر دستمان تصیب بلاده که بنی صدر چون بودره که آمریکایی ده تمانات آمریکایی سوارده نمنده سنفر دایله و بو گله که خل الاده خمینی بلاسن رسمن زده لده بایده کنارا و همزمان بو اینا او تظاهرات 29 خرداد 59 باش نامشده دیگه 39 خرداد مجاهدن و بی بند سردن آدم ناره به خاطر بی که ایکیسه جمهوری اسلامی قبانده دوام باشده عملا بیدن اتحادیت شده یعنی اتحاد بود که مجاهد رسما اعلام جنگ مسلح لعنت بود وضعیت با اون در که درگیری های مسلحانه باشده هم مجاهد در و هم او و قاهر بخش اپوزیسیون دار کلا بی وضعیت قابقا جلده که جمهوری اسلامی رسما تلویزیونان اعلام کرده که بیز اجازه بریمیدیک جنگ داخلی ادعاینن جنگ داخلی که بیز موقعیتندن قورخورده و هر بو مزمی بو اتفاق لازم دونده که سی خرداد بوده که سیز اول برنامه دادیدیز که جمهوری اسلامی محصول سی خرداده سی خرداددان دالده دا جمهوری اسلامی اسلحه چرمیشده آدم öldürmüştü کردستان دا ترکمن سهره دا تغییر شهرامه 59 دا بردلار öldürdüler محمد رضا سعادتنی 58 دا بردلار öldürdüler مردم ولی هلا او قدرت یکده منتها سی خرداددان سره رسمن دا بونه ایتی که جره بلارم قبانه یعنی مردمون قبانه سازمان های سیاسی قبانه فقط جره اسلحه اینن دارنه و باشلاده حمله و سرکوبی چه تاریخ به عنوان روز گرج انگار بعد دیگه شما من یادم داد بعضی حتی جمهوری اسلامی توهمنار وارده و جمهوری اسلامی رای vermişler گلده دیده که بیز فکر داشت آری بیز اتلال آزاخته
və töküldü. Yenə xiyabanlarda etiraz, mühtəriz olan Cümhur İslamları yine etiraz edənlərə qoşuldular. O bir tərəfdən. Bir tərəfdən camianın bir bəxşi vaqa bilir. O zaman ki, Xomeyni yad elədilər, yondular, rəhbər elədilər və dedilər ki, İslami inqilabın rəhbəridir. O adın qoydular İslami inqilab və onu da apardılar Parisə, istilər Parisdən gətirilər İrana. Oradan dəqiqən yadındadır. Bizlər ki, xiyabanlardaydıq. Mütəvəccüh etdik ki, cəriyənləm nədir və başladıq ki, bunları ifşa eləməyə. Mənim yadımda da Şapurda, mən o zaman işledim, getdik bir dənə eləməyə yazdıq ki, Xumeyni iş üstə gəlsə, oza bundan da pis olacaq ki, indi ki, vardı, Xumeyni də alıca getməyin. Ya Xumeyni pərvaz elində mən yolda bir yedib misafirxanada yatmışdım, əsən vəhşət tutdu biləm ki, irtiza gəlir İrana hakim ola. Vəli Bavuzluğun gəldilər, bir itdə getdilər, rəy verdilər Cumhuriyyə İslamiyyə. İstəyir ki, yox ki, biləxələ o həm dərcilikdən bir zat verin, təhsil verin, həm də Siyxurdadan sonra nəcr oldu Oğuzlar, nə oldu? Bəli, dəqiqən bir bəxşi camə, bir bəxşi camə getdilər, referendumda şirkət elədilər Cumhuriyyət İslamı ilə bağlı, təvəhhümləri vardı, fikirlə Cumhuriyyət İslamı. Çünki hesab deməmiş ki, Cumhuriyyət İslamı hələ. Tamam o şeylər ki, rəsanəhay rəsmi hükumət idi, yəni Rüzami Keyhan, İttilaat Etimizyon, ələndə sənətləri vardı. Kumeyniyin marxistlər də azadlılar zədəliyələr, nəzərlərin gələr. Hicab icbari deyil. Hər kəs Amerika ilə müxarifdir, bizim cibhəmizdədirlər. Məzmiyi bu zatlarla, yəni bir sürü mərdum vaqan mütəvəhhüm oldular zərə. Hətta məsələn, bu nəfsə bu ki, hicab icbari, ikinci sözdür ki, Xumeyni deyir, hicab icbari deyil. Niyə bu sözü deyir? 17-yi İsfəndə 57-də bilir ki, minlər nəfər arvad çıxdılar, zəmcəmiyə hecab gəlmişdi. Təzə bir nəfər cürbət eləmiş ki, məclisdə təzə hecab bəray qarmandan, hecab bəray qarmandan, nə tamamı camı? Minlər nəfər xanım çıxdı, yəni qudrəti, ictimaiyini görmüşdü. Bunların hamısı əl-ələ verdilər ki, bir bəxşin vətəm, naqahi və mütəvəhəm vələrdir ki, Cumhuriyyətən bu vaqan elə verəcək bir iş gəlir. Ki, bir laf asılə bu, hətta əqə Siyxurdadan sonra məlum oldu. Mənim onda ki, bu zirdəyidir. Bunların əsli məsələsi qudrəti saxlamaqdır, sərqub eləməkdir. Təmami o adamları ki, hər kəsi ki, Xumeyninin qabanını dayanır, hər kəsi ki, Xumeyninin səsətlərini qəbul eləmir, hər kəs ki, müxalif cəng edir, cəng bir mühüm faktordur. Xumeyni özüdür, cəng yək neymət ilahi budur. Vaqan neymət ilahidir və nə fəqət neymət ilahidir, bəlkə cəng mütəəssifanə bir xarab da ki, zadı var idi, təsiri var ki, bir bəxşi sazımanhay çəbi ki, o dövrədə var idilər. Elə bilərdə cipi inqilab mərdumdə qələ bulanın arasında şəqqə saldı. Çoxları getdilər, dedi, mən bilim əz mühəni İslami difa mükünlər bərabərə təhrizat əmpriyalist, farsı bizə dedi. Çox sazımanların içində şəqqə düşdü. Bunlar hamısı əl-ələ verdilər, naümidlik və bir tərəfdən də hükumətin dərləndərliği, vəhşigərliği ki, bəsə dedi. Bunu da ələl-ümum cəng-cəng ta piruzi. Cəng-cəng ta piruzi. Cumhuri İslami cəngin tərəqi ilə bahanə qərar verdi cəngi ki, axırın təarruzu ki, rəsmən Siyxurdadan sonra başladı, sonra 62-də ki, dedi, vəziyyət yavaş-yavaş aram vurubdur, onların nəzərindən aram olmuş ki, tamam əhzab-ı siyasi məmnun olmuşdur. Hamısı sərqi olmuşdurlar, dəstgir olmuşdurlar. Hər kəs istidi danışa, casus Amerika və sütunu pəncimi düşmənidir. Bu vəziyyətin içində zədələr, yəni bir dövrə camə, Cəngin bahanəsindən, Siyxurdlara dəstəkli zindicandıq, bir dövrə təhmili fəqq, fəlakət, səs deməyin, etisab eləməyin, etiraz eləməyin, cəngi vardır, cəngi qutulsa, cəngidən sonra dələrə, bunların hamısı biləxələ bir təsir dəyidi o dövrəyə. Ta 68-də sən ki, cəng gəlir. Yəni, bir dövrəyə sərkub və xəbəqan şədid cəngi tamam əyardır ki, Cumhuriyyə İslami əleyhə axirin o müqaviməti ki, mərdum və sazımanay siyasi edirlər, onun qabağında nəyini dayanır və ondan sonra zahirən ayrı yol yoxdur. İndi ki, sonradan nədir olur? 68-də, xob, cəngi qutulandan sonra, fəqat bunu da deyim, fikirəm, vaxtımız yavaş edərəm. 68-də ki, cəngi qutulur, bir dəfə fasilə nəyini qətlam zindaniyanın siyasını başlayır. İki gün cəngi qutulandan sonra. Həmin adamlar ki, sal 60-da Cumhuriyyət İslamının qabağında verilənmişdi, salmışdı bir ilərin zindirini, millər nəfəri zindirdəydi və xatırı qoxudu, nəhayətən elə bilə özüncə də təsbih elə, millər nəfəri qədərədi, eləndə. Yəni, Xurdad, Siyxurdaddan başlandı ki, 68-dən Cumhuriyyət İslamı bir mənayı vaqı, məhsudu bu qismət vəhşəcəri, sərqub və kudlən terördü ki, ləsinə kömək elədi, hükumətini saxlayın.
Çox sağ olun, Məhəmməd Şükürlə ki, bərnamədə şirk edəriz və öz zəratınızı moruqda bizim bərnamə görənlərdən arada qoyduz. Sağ olasınız. Xub, bərnamədə görənlərdən də təşəkkür edirəm ki, bura şimdizdən oldular. Bəli, Siyi Xurda dərvaqə bir gün idi ki, Cümhur İslamının tarixində bəzilər deyirlər ki, Cümhur İslamı o zaman doğuldu, Cümhur İslamı gəldi ki, üstə xalqın inqilabın, inqilab işi yola düşmüşdü, azadlıq, bərabəri, rifah üçün yola düşmüşdü, Cümhur İslamı gəldi bunu dərvaqə sərkub eləmək üçün. Vəli indi yenə də bilirsiniz ki, vərəq dönübdür, Cümhur-i İslamın əleyhinə xalq xiyabanlara töküblər, istə təzə bir inqilab əlvurala və Cümhur-i İslamın sərnubun eləməqənən daha icazə verməyələr, yuxarı təbəqələr, istismargər təbəqələr, bunların başının üstündə hükumət qurarlar və hükumətə ağa balasar qurarlar bunların üstündə, istilər camanın idarəsini öz əllərini alırlar. Bu ümidirən ki, bu qüstərdə etirazlar müvaffəqiyyət qəçətələr, sizin hamınıza xoşlu gecə gündüz arzuluram, xoşça qalasınız.